Navimax, sevdikləriniz daim yanınızda. Son vaxtlar qanunsuz saxlanılan odlu silahların vətəndaşlarda aşkarlanması halları çoxalıb. Maraqlısı budur ki, belə hallar vətən müharibəsindən və lokal antiterror əməliyyatlarından sonraki dövrdə daha da intensivləşib. Bəs vətəndaşların odlu silahlara olan marağının səbəbi nədir? Qanunsuz odlu silahlar vətəndaşların əlinə necə keçir? Bu barədə Avtosferaz açıqlama verən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev bildirib ki, vətəndaş son 3 ildə könül olaraq polis orqanlarına 553 odlu silah və 80 minə yaxın döyüş sursatı təhvil verib. Daxil olan məlumatlarda ayrı-ayrı şəxslərin müxtəlif yollarla ələ keçirdiyi odlu silahı qanunsuz saxlaması, daşıması, gəzdirməsi, başqasına verməsi, satması kimi cinayət məsuliyyəti yaradan hallarının mövcud olması aydın olur. Məsələ ilə bağlı Avtosferaza danışan kriminalist Şəmsəddin Əliyev bildirib ki, odlu silahların vətəndaşlardan yığılması baş verə biləcək silahlı cinayətlərin qarşısını alır. Kriminalist qeyd edir ki, silahlar bəzən yaşlı və ya ovçular cəmiyyətinin üzvü olan şəxslərə məxsus olur. Lakin onlar dünyasını dəyişdikdən sonra evdə miras kimi qalır ki, silahın sahibi bəlli olmur. Bu odlu silahların yığılması baş verə biləcək ağır və xüsusi ağır cinayətlərin qarşısını almaqda kifayət qədər önəm kəsb edir. Müharibə başlayan andan bugünə qədər əhali də həmişə o cəbhə bölgəsindən cəbhəyə gedib qayıtmağa, tərxis olunmaq və hərbi hissələrdən müəyyən o diqqətsizlik baxımından və səhlənkarlıq uzu baxımından əksəriyyəti bu silahları bəzən evində saxlayıb, təhlükəni soruşturmaq üçün bu tədbirlərin həyata keçirilməsi düzgündür. Həm də bəzən görsən yaşlı insanlarda, orsular cəmiyyətinin üzvü olan atalarda dünyasını dəyişəndən sonra silahın sahibi bəlli olmur. O da evdə miras kimi qalır. Azərbaycanda deyək ki, odlu silahların əldə edilməsi, saxlanılması və daşınması yalnız və yalnız Daxili İşlər Nazirliyinin müvafiq razılığı əsasında həyata keçirilir. Bu yoxsa vətəndaşların əldə etdikləri qanunu, qanunsuz yolla o silah kimisə adına keçməsə, sahibi bəlli deyilsə, o silahlar mütləq ərazi üzrə polis orqanlarına təhvil verilməlidir. Qeyd edək ki, qanunsuz saxladığı odlu silahı, döyüş sursatını, partlayıcı maddələri könüllü surətdə təhvil verən şəxs, əgər həmin əşyaları cinayət törətməkdə istifadə etməyibsə, məsuliyyətdən azad edilir. Odlu silahın və döyüş sursatının qanunsuz saxlanılması, satılması və s. barədə hüquq mühafizə orqanlarını məlumatlandıran şəxslər isə konfidensiallıqlarını qorumaqla mükafatlandırılacaq. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.